Təhsil Nazirliyində TRIS Kuboku 2019 beynəlxalq müsabiqəsinin iştirakçıları ilə görüş keçirilib. Görüşdə iştirak edən Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva müsabiqənin qaliblərini təbrik edib. Məktəblilərimizin beynəlxalq yarışmalarda əldə etdiyi uğurlara toxunan Nazir Mavini bu müsabiqənin gələcəkdə regionlarda da geniş təbliğ istiqamətində müəyyən işlər görülməsi ilə bağlı tövsiyələrini çatdırıb. Daha sonra Təhsil Nazirliyinin tabiliyindəki Bakı Avropa Liseyinin şagirdlərinə diplomlar və Qran-Pri mükafatı təqdim edilib. Müsabiqədə iştirak edən Bakı şəhəri 160 nömrəli məktəb liseyinin məktəbliləri də diplomla təltif ediliblər. Məlumat verilib ki, Balakən, Lənkəran, İsmayıllı, Ucar və Qobustan təhsil müəssisələrinin məktəbliləri də müsabiqədə iştirak ediblər. Bölgələr üzrə müsabiqədə iştirak edən məktəblilərə sertifikatların müvafiq qaydada yerlərdə təqdim olunacağı planlaşdırılır. Qeyd edək ki, TRIZ-in, yəni ixtira məsələlərinin həlli nəzəriyyəsinin banisi əslən Bakılı ixtiraçı alim Genrich Altşuler olub və dünyada ilk ixtiraçılıq institutu Bakıda ümumilli lider Heydər Əliyevin dəstəyi ilə 70-ci illərdə yaradılıb. Tədbirin sonunda təşkilatçılara təşəkkürnamələr təqdim edilib.